Salam əziz xanımlar, kanalıma və mətbəximə xoş gəldiniz. Bugün sizlərlə çox asan, çox sadə 3 ərzaqdan istifadə edərək bir səhər yeməyi hazırlayacağım. Başlayaq hazırlamağa. 2 ədəd yumurta əlavə edirəm qaba. Yarım stəkan südü əlavə edirəm bu cür. Əvvəlcə qarışdıram bunları azacıq. Ədəd yuxadır bu cür. Ağ yuxadır. Yuxalarımızı bu cür əlimlə doğrayıb tökəcəm qarşının içərisində. Bu cür qarışdıram. İçərisinə bir kasa təxmini 100 qram pendir əlavə edirəm. Əlimlə xırda-xırda doğramışam, ağ pendirdir əlavə edirəm. Pendir duzlu olduğu üçün duz əlavə etmirəm. Bu cür qarışdırıram. Bu cür qarışdırdım, hamısı bir-birinə qarışdı. Belə bir tava götürmüşəm, qalın. İçərisini yağlamışam kərə yağı ilə. İndi hazırladığım qarışımın yarısını tavaya tökürəm. Bu cür yayıram əlimlə hər tərəfinə. Yayıqdan sonra üzərlərinə bu cür kalpasa qoyuram. Yəni, daha da dadlı olması üçün. Qalan hissəsini əlavə edirəm üzərinə. Bu cür yığdım. İndi üzərinə bu cür əlimlə yuxa kəsib düzürəm. 3-4 qusuq yuxa düzürəm. Belə. Hazırdır. İndi qazın ən zəif xodunda qoyacam. Ağzına da qapaq qoyacam. Qoyacam qızarsın. Tez-tez baxacam altına, yəni qızarandan sonra çöndərəcəm. Bu cür qazın xodun bu xodda qoyuram, zəif xodda. Böreğimizi qoyuram qazın üzərinə. Ağzına bu cür qapaq qoyuram. Böreğimizin bir üzü qızardı bu cür. İndi çöndərəcəm, o bir üzü də qızardı. Qapağı qoyuram bu cür, çöndərəm. Çox gözəl qızarıb. İkinci üzü də qızarsın bu cür. Əziz xanımlarımız, böreğimiz hazırdır, çox gözəl qızarıb.